Təhsil hər bir dövlətin, cəmiyyətin fəaliyyətinin mühüm sahəsidir. Azərbaycanda təhsilin inkişafında böyük rolu olan nömrə bir tədris mərkəzi təntənəli şəkildə sadəcə 3-cü filialının açılışını etdi. Mərkəz məktəbə qədər hazırlıqdan başlayaraq bütün yaş qrupları üzrə hazırlıqları özündə birləşdirən kompleks bir tədris müəssisəsidir. Aylıq fəaliyyəti müddətində bir çox uğurlara imza atan, həmçinin bir çox güzəştlərlə və təqavidlərlə hər kəsi təhsilə cəlb edən mərkəzin yeni filialının açılışına elm insanları, o cümlədən bir çox məşhur incəsənət nümayəndələri iştirak edirdi. Neftçilər filialımız da digər filiallar kimi yüksək şəraitlə təmin olunmuşdur. Hər bir otaqda kamera sistemi quraşdırılmışdır və eyni zamanda barmaq izi sistemi də burada mövcud olacaq. Və bu barmaq izi sistemi ilə hər bir abituriyent kursa daxil olarkən valideynə SMS xəbərdarlıq gedəcək ki, sizin övladınız artıq kursa daxil olub. Bundan başqa peşəkar və təcrübəli müəllim kollektivi tərəfindən dərslər keçiriləcək və yeni sistemə uyğun, kurikulum sisteminə uyğun dərslərimiz keçiriləcək. Qeyd edək ki, aprel ayının 22-sində də nömrə 1 tədris mərkəzinə abituriyent qəbulu imtahanı keçiriləcək. Bu imtahanda iştirak etməklə abituriyentlər 20%-dən 100%-ə qədər güzəşt əldə edə bilərlər, eyni zamanda aylıq təqaüd qazana bilərlər və yüksək nəticə göstərdikləri təqdirdə hər ay təqaüd qazanacaqlar. Rəsmi açılış mərasiminə toplaşmış hər birimiz qeyd edək ki, 22 aylıq fəaliyyəti dövründə artıq 3-cü filialın açılışıdır və bu da əsl keyfiyyətin və əlbəttə ki, tələbatın göstəricisidir. Maariflənmənin, savadlı kütlənin formalaşmasının böyük bir səbəbkarlarından biridir. Mən istəyərəm ki, bu yolda sürətli şəkildə inkişaf geçsin və eşitdiyimə görə də 650-680 bal keçən abituriyentlər var burada. Bu da onun göstəricisidir ki, kifayət qədər iş görülür. Ümid edirəm ki, nömrə 1 tədris mərkəzi Azərbaycanda fəaliyyət göstərən tədris mərkəzlərinin içərisində öz sözünü demiş bir tədris mərkəzlərindən birincisi olar. Gözəl tələbə adına qazanmaq istəyən şagirdlərimiz buyurub gəlib, burada gözəl təhsil ala bilərlər, çox savadlı ola bilərlər. Mən də nömrə 1 təhsil mərkəzi bütün tələbələri İnanın ki, şərtləri də nömrə 1-dir. Yəni, mən bir valideyn kimi çox sevindim və oğlum inşallah burada olacaq. İnşallah da Mərkəzimizin ilk məzunlarından olan Tayfur bugün buradadır, bizim açılışımıza gəlib, xoş gəlib və qeyd edərdim ki, Tayfur yüksək nəticə göstərərək Bakı Ali Neft Məktəbinə qəbul olub. Mən keçən il televizorda Bakı nömrə 1 kursunun reklamını görmüşdüm. Əslində, biraz şübhəm var idi ki, kurslar ola bilər ki, biraz zəif təsir verə bilər. Amma gəlib görəndən sonra əmin oldum ki, müəllimlər çox güclü idi və qane edici idi. Və nömrə 1 kursun sayəsində yüksək nəticə göstərdim. İndi isə həm öz ailənin məktəbindən, həm dövlətdən, həm də nömrə 1 kursundan təqaüd alıram. Uğurlu gələcəyə doğru adımlamaq və hər zaman birinciliyi qazanmaq istəyirsinizsə, nömrə 1 tədris mərkəzinə buyura bilərsiniz.